Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Türkiyənin məşhur müğənnisi Seyda Sayan sosial media hesabında yeni paylaşım edib. Paylaşımda onun həyat yoldaşı Çağlar Ökdəndə yer alıb. Həmin görüntülər izləyicilərin marağına səbəb olub, paylaşma qısa zaman ərzində çox sayda bəyəni və şərh gəlib. Söz gedən fotoları təqdim edirik. Buyurun, izləyin. Thank you.